Sumqayıt şəhərində satılan bir ev var. Hal-hazırda evdə yaşanılır. Bu evin giriş qapısıdır. Bəli. Evin giriş qapısından solda oturma zalıdır və ikinci yataq otağıdır, mətbəxdir, hamama yaxınlı bir yerdə, duşava kabini ilə. Mən indi isə sizə zalı göstərmək istəyirəm. Bəli, gizli işıqlarla tavan yığılmadı. Pəncərədən yenə də şəhər, dəniz görsənir. Dəniz panoramalı evdir. Az öncə qeyd etdiyim kimi bu, yəni giriş qapısıdır. Koridor isti poldur. Yataq otağıdır. Burada da yenə gizlin işıqlarla. Əşyalar razılaşma yolu ilə qala bilər. Şəhər panoramalıdır. Sumqayıt şəhəri görsənir. 13 mərtəbəli binanın 12-ci mərtəbəsidir. Binanın giriş hissəsidir. Çox gözəl bir yerdə yerləşir. Deməli, dəniz panoramalı gözəl bir evdir. Bugünə qədər yəni evə ödənilən məbləğ 30 min məbləğ ödənilib. Evi ən azı bir yəni endirim olacaq, evdə endirim olacaq. Satıldığı vaxt endirim olacaq. Endirim yəni bundan ibarətdir ki, evi alan adamın adına keçirilməsi ev sahibi tərəfindən dəqiqləşdiriləcək. Ev sahibi tərəfindən ada keçiriləcək. Mətbəx mebeli, iki tərəfli mətbəx mebeli yığılıb, çox gözəl mebeldir. Real alıcıya indirim olacaq, mətbəxdəki mebel qalır. Əşyalardan bəzilərini saxlaya bilərik. Yəni, gözəl bir evdir, dəniz panoramalı gün. Şəhərə baxış gözəldir.